qədər bura oğurluqlar olur ki, biz oğurluq tapanıq, bir dəfə yerə bildik. Tapacıyıq da 8 ildən sonra bu telefon, yerlə telefon olub 7, 8, 6, 5 ildən sonra, 4 ildən sonra telefon tapılıb, 3 ildən sonra tapılıb. Sənin də telefondur. Telefonun maşınını oğurlanmayıb, bir şey oğurlanmayıb. Mənə başladılar belə ifadələr. Ağdam rayonu 4 yol 1 qəsəbə sakini Seydov Hamlet 2020-ci ildə kirayə qaldığı yataqxanada tanımadığı birisi tərəfindən smartfon telefonunun oğurlandığını, bununla bağlı 28-ci polis bölməsinə şikayət etsələr də, bölmənin təhqiqatçılarının oğurlanmış telefonu nədənsə tapmaq istəmədiklərini bildirir. Ətraflı şikayətçinin özündən eşidək. Ağdam rayonu 4 yol 1 qəsəbə sakini məcburi köçkün Seydov Hamlet ötən il 2020-ci ildə kirayədə yaşayırdım. Bakı şəhəri inşaat mühəndislər Memarlıq İnşaat Universitetində bir yataqxanasında kirayədə yaşayırdım. Orada tələbələr də qalırdılar məndən birlikdə. Müxtəlif rayonlardan tələbələr qalırdılar və görürdüm tələbələrin tərkibi birdən dəyişirdi. Biri gedirdi, o biri gəlirdi. Sonuncu dəfədə tələbələr qaldılar, məsələn, Tərtər rayonundan var idi, Yardımlı rayonundan var idi. Bunların yanına hərdən müxtəlif başqa tələbələr də qonaq gəlirdilər. Belə, yəni, problem olmurdu. Başa düşürdüm ki, yəni, cavandılar, gəlirlər, gedirlər. Bir gündə özünü Masallı rayon sakini kimi təqdim edən, özünə əli kimi təqdim edən, haradasa arıq, biraz hündür boy oğlan idi. Qəhvəyə saçları var idi, yəni belə sarı fason, sarışın oğlan idi, bu gəldi, bura gəlib gedirdi. Bir-iki dəfə gəldi, ikinci dəfə gələndə bu danışır, deyirdi, mənim telefonuma da belə baxdı, dedi, telefon sizinkidir. Belə, nə mən daha heç fikir vermədim, dedim, bir-iki dəfə gəlib gedib də bura, niyə soruşdum ki, bunlar bunu tanıyır, da mütəmadi gəlib gedəcək bunların yanına. Səhər, haradasa saat 10, səhər tezdəndən mən həmişə sübh namazına dururdum ki, bu gün də biraz gec durdum, sözün açıldı. Və gördüm hələ heç nə, telefon yerindədir. Bir də yatdı, bir də duranda gördüm telefon artıq 11-ə işləmiş, 11-in yarısı telefon oğurlanıb. Yox, bu da yoxdur, çıxıb gedir. Sonra nəsə, belə sübhə inanmadıq, sonra artıq başa düşdü ki, bu telefonu bu oğurluyub. Getdik ilkin olaraq heç elə bu oğur, təzə oğurlanmışdı ki, biz yarısı bir yarım saat, 40 dəqiqə, 50 dəqiqə, bir saat ondan qabaq vadiyə baş vermişdi, verməzdi. Fevralın 23-ü 2020-ci ildə bazar günü idi yadımda. Həmin günü biz müraciət edirdik səhər tezdən 28-ci polis bölməsinə. Təhqiqatçı Anan Həmidli və Elçin adında özünü Gədəbəy, əslən Gədəbəydən olan kimi təqdim edən bir dənə də ora baxan sahə müvəkkili gəldilər. Nə olub, nədir belə, bu belə müraciət elədik. Bir nəfər də Tərtərdən tələbə, o da dedi, mənim telefonumu uğrayıb, o da müraciət edir, kimiz. Və onun telefonu biraz da əsən ucuz idi, köhnə idi deyən, biraz o qədər ona dedilər, yox, sənin telefonun köhnədir, bu elə baxaraq da bax, əsas bununkudur. Sonra da, nə bilim, başladı, sonra gördüm ki, heç bundan maraqlanan yoxdur. Sonra 1-2-3 dəfə də hər gün, 1 dəfə, 2 dəfə zəng vuruldum 102-yə, müraciətim düşdüm rəsmi şəkildə zəng forması ilə də düşdüm. Hə, yedilər, hə, həll edirik, ora, bura. Sonra Anar Həmət dedi ki, bu telefon gördün, gedirdin, bir canəliklə münasibət göstərilir. Telefondur də, sən də deyirsən ki, almışsan, bir-iki ay işlətmişsən, ucuzlaşır, budur, odur. Redmi Note 7 telefon idi, sənədləri də məndədir, qutusu məndə yazdı, biz izahatımızı həmin günə aldılar. O, həmin o kimin yanına gəlirdi, o tələbələrin yanına gəlirdi, onların izahatını aldılar. Gedin, tapın, belə elə. Bir-iki gün belə biraz can fəşanlıq göstərildi, sonradan heç bir nəticəsi olmadı. Mən yenə də mütəmadi yəni işə zada gedirdim, işlə bağlı hər gün təbii bura gedirdim, tez-tez baş çəkəmirdim. Vaxtım olsa gedirdim, deyirdim ki, bəs mənim telefonum nə oldu, tapılmadı, bunu tapmağa üçün çalışmaq lazımdır, cəhd edilmək lazımdır. Axırda deyirdilər, o qədər bura oğurluqlar olur ki, biz oğurluq tapanıq, bir dəfə yerə bilir. Tapacıyıq da 8 ildən sonra bu telefon, yerlə telefon olub 7, 8, 6, 5 ildən sonra, 4 ildən sonra telefon tapılıb, 3 ildən sonra tapılıb. Sənin də telefondur. Telefonun maşınını oğurlanmayıb, bir şey oğurlanmayıb. Mənə başladılar belə ifadələr. Mənə nədir ki, dedim ki, nədir ki, o Anar Həmidli belə deyirdi. Orada mayor idi, təhqiqatçıydı. Bizim izahatları da götürdü. Mənə dedim Anar Həmidli, yoldaş mayor, rəis, əgər elədirsə,
Elə getir o pulu mənə işimizi yarısını verə bilirsən mi görürüm? Elə bir puldur da nədir ki o? Sənin yəqin ki maaşın çoxdur, sən yaxşı qazancın var, Allah köməyin olsun. Biz qazana bilmirik axı, 200-300-400 manat maaş alan bak kimi yerdə adam. Onunla dolanmaq mı olar, onunla yaşamaq mı? İndi yaxşı, biz də o bizə böyük pul gəlir də. Mən məcburi köşkün insan adamam. O pul mənə çox böyük gəlir. Gördüm ona bura daha iyisi fikir verən yoxdur. İndi də sonra da Daxil İşlər Nazirinə bu ilin aprel ayının 26-sında da rəsmən telegramma göndərdiyim məktub poçtdan. Ona da 2-3-4 ayda cavab gəlmir. Bu belə baxıram ki, bizim canımız, malımız təhlükədə olur bu ölkədə. Yəni belə-belə bəzi təhqiqatçıların ucbatından, bəzi belə-belə hüquq mühafizə orqanlarının belə fəaliyyətlərinin. Mən xahiş edirəm Daxil İşlər Naziri Vilayət Eyvazovdan ki, hörmətli nazir, bizim belə-belə Anar Həmidli kimi təhqiqatçıları belə mayor rütbəsinə qədər gəlib, amma öz işinin öhdəsindən gəlmək istəməyən, hansısa bilmirəm maddi marağa görə mi, nəyəmi görə mi, öz işinin öhdəsindən gəlmək istəməyən, gələ bilməyən belə şəxslərin əvvəzinə daha fəal gənclərimiz, daha vicdanlı, işinə vicdanlı, millətini sevən, vicdanlı yanaşan şəxslər ora gəlsin.